Şəmkirdə iki mərtəbəli yaşayış yerində partlayış olub. Kanal 52 Azərtaca istinadən xəbər verir ki, hər mərtəbəsi 120 kvadrat metr olmaqla ümumi sahəsi 240 kvadrat metr olan iki mərtəbəli fərdi yaşayış evində ilkin ehtimala görə qaz sızması nəticəsində yanğınla nəticələnməyən partlayış baş verib. Hadisə nəticəsində partlayış dalğasının təsirindən evə ciddi ziyan dəyib və 3 nəfər xəsarət alıb.